Bu dim suallarından biridir. Bizdə ilk öncə verilən, baxın bu verilən ifadənin hər zaman hər tərəfini x kvadratına x-ə bölək. X kvadratı bölü x minus 4x bölünsün x üstə gəl 1 bölünsün x bərabərdir 0. X minus 4 üstə gəl 1 bölünsün x bərabərdir 0. X plus 1 bölünsün x bərabərdir 4. Baxın, dəyişənlər bir tərəf, ədədlər bir tərəfə keçirdim. İndi verilən bu ifadəni sadələşdirək. Daha doğrusu qruplaşdıraq. Bax, bu x üstə gəl 1 bölü x-i 1 qruplaşdıracağım. X kvadratı ilə 1 bölü x kvadratın 1. X üstə gəl 1 bölü x. Üstə gəl. Bu x üstə gəl 1 bölü x kvadratını mötərizə kvadratını belə yazacağım. Çıx. 2 vurulsun, x vurulsun 1 bölü x bərabərdir. Bu müxtəsər vurma düsturunun törəmə düsturu var. Ona əsasən yazdıq bunu. Baxın, x üstə gəl 1 bölü x 4. 4 üstə gəl 4-ün kvadratı, mötərizə kvadratı çıx. Bu x-lər ixtisara gedəcək, çıx 2 qalacaq. Bərabərdir. 4 üstə gəl 16 çıxılsın 2 bərabərdir 18. Cavab 18 oldu.